Hər vaxtınız xeyir. Mənim adım Ayaz Ilyasovdur və siz Söhbətgah podkastındasınız. Bu belə olub rubrikasına baxırsız və dinləyirsiniz. Bu gün Sovet Azərbaycanı haqqında danışacağam. Amma özünə araşdıranda başa düşdüm ki, onun yalnız ilk 10 ili haqqında çox-çox çox maraqlı ən azı 10 fakt var. Ona görə də bu dəfəki buraxılış Sovet Azərbaycanının ilk 10 ilini, yəni 1920-ci 30-cu illərini əhatə edəcək. Sovet Azərbaycanının ilk bayrağı Türkiyə bayrağına çox oxşuyurdu. 1920-ci ilin aprelində Sovetlər ölkəmizi işğal etdilər. Amma formal olaraq Azərbaycan hələ də müstəqil ölkə idi. Sadəcə onun hakimiyyəti dəyişmişdi. Hakimiyyət müsavatdan Baş şeviklərə keçmişdi. Azərbaycan hüquqi cəhətdən Rusiyanın tərkibinə qatılmadı. Marağlıdır ki, onun hətta ilk adında da cümhuriyyət sözü qalmışdı. Ona Azərbaycan Sovet Sosialist Cümhuriyyəti və ya Azərbaycan Sovet Şura Cümhuriyyəti deyirdilər. Sovet Azərbaycanın ilk bayrağı da türkə bayrağına çox oxşuyurdu. Orada aypara və beş güşərlik ulduz var idi. Bunu həmin vaxtı Rusiyanın Türkiyəyə yaxınlığı ilə də izah etmək olar. Bayraqda oraq və çəkic yalnız 1924-cü ildə təsvir edildi. Bayraqdakı A, C, Ş, C hərfləri Azərbaycan Sovet Şura Cumhuriyyəti sözlərini bildirirdi. Sovet Azərbaycanının Türkiyədə səfirliyə olub. Az önce dediyim kimi Sovet Azərbaycanı Formal olaraq müstəqil idi. Ona görə də bir neçə ölkədə onun diplomatik nümayəndəliyi vardı. 1921-ci ilin oktyabrında Sovet Azərbaycanının Türkiyədə səfirliyə açıldı. Səfir vəzifəsini İbrahim Əbilov yerinə yetirirdi. O Atatürklə dost idi. Hətta Atatürkün tövsiyəsi ilə qızına Anadolu adını da vermişdi. Bax, bu bütün sənədlərin hamısı mənə atamdan qalmış əziz bir xatirədir. Burada atamın gündəlliyi, xatirələri, mülahizələri, fikirləri toplanmışdır. Bu Ankara-dakı səfirləyin binasıdır. Bu şəkildə atamın qozağındayam. Burada isə atam avtomobildə rəsmi şəxslərlə səfirləyin qarşısındadır. Mustafa Türkün avtoqraflı atama başladığı fotoşəkildir. Yəyin ki Atatürkün məşhur Azərbaycanın sevinci, bizim sevincimiz, kədəri bizim kədərimizdir sözlərini eşitmisiz? Həmin sözləri Atatürk Sovet Azərbaycanının səfiri İbrahim Əbilovu qəbul edərkən demişdi. 9 may tarixi 1920-ci ildə də Bayram elan edilmişdi. Təbii ki, söhbət faşizm üzərində qələbə bayramından getmir. Həmin tarixə hələ 25 il qalmışdı. İş o arasındadır ki, 1920-ci ilin mayın 5-də Lenin Azərbaycan Sovet Hökumətinə telegram göndərmişdi. Telegramda deyilirdi: "Xalq Komissarları Soveti Müstəqil Azərbaycan Respublikası zəhmətkeş kütlələrinin azadlığına alqışlayır və Möhkəm əmin olduğunu bildirir ki, müstəqil Azərbaycan Respublikası öz Sovet hökumətinin rəhbərliyi altında, SSRF, yəni Rusiya Sosialist Federativ Sovet Respublikası ilə birlikdə öz azadlığı və istiqlaliyyətini şərqin məzlum xalqlarının qəddar düşməni olan imperizmlə qoruyub saxlayacaqdır. Yaşasın müstəqil Azərbaycan Sovet Respublikası, yaşasın Azərbaycan fəhlələri və kəndliləri, yaşasın Azərbaycan və Rusiya fəhlələrinin və kəndlilərinin ittifaqı. Leninin teleqramı Sovet Azərbaycanının Sovet Rusiyası tərəfindən tanınması kimi qarşılandı. Ona görə də bu münasibətlə 1920-ci ilin mayın 9-u istirahət günü elan edildi. Niyə 5 may yox, məs 9 may? Yəqin ki Məktub gec çatmışdı. O vaxtı xəbərlər çox gec çatırdı. Amma bir məqam da maraqlıdır. 1920-ci ilin təqviminə baxdım. 9 may günü bazar gününə düşür. Bolşeviklər güya həmin tarixi istirahət günü elan etdiklərini demişdirlər, amma onsuz da həmin gün istirahət günü idi də. E, nəsə növbəti mənasız və təbliğata işləyən bir qərarə bənzəyir. Dilənə görə həmin gün Bakı bayraqlarla bəzədilmiş Hökumət binasının eyvanında isə Telegramın mətninin Azərbaycan və Rus dillərində yazıldığı böyük qırmızı plakat asılmışdı. Bir müddət sonra Azərbaycanın tamamilə Rusiyanın tərkibinə daxil edilməsi məsələsi qalxanda Nərimanov Leninə məktub yazacaqdı. Əziz Vladimir İliç, müstəqil Azərbaycan Sizin dilinizdən çıxmamışdımı? Sovet Azərbaycanının ilk konstitusiyasında atallar sözləri vardı. Azərbaycan tarixində ilk konstitusiya məhz Sovet Azərbaycanının dövründə 1921-ci ildə qəbul edilib. Demək olar ki, Rusya konstitusiyasını təkrarlayıırdı. Əsas qanunda əməyin məcburi olması qeyd edilirdi. O vaxtı Rusiyada da lozong var idi ki, kim işləmirsə o da yemir. Bizim konstitusiyada da yazılmışdı ki, İşləməyən dişləməz. Bunun o vaxtı lozğun olduğunu başa düşürəm. Amma bir qanunda, hüquqi sənəddə faktiki olaraq atalar sözlərinin istifadə edilməsi mənim marağlı gəldi. Yeri gəlmişəm bu konstitusiyaya görə isə dövlətin adı Azərbaycan İctimai Şura Sovet Respublikası idi. Ümumiyyətlə sənədlərdən belə başa düşürəm ki, bu şərikliyimiz ilk vaxtlar dövlətin adına necə adlandırılmasını heçcə qərarlaşdıra bilmemişdilər. Sovet Azərbaycanının ilk vaxtlarında Əliyağa Şxirinski öz vəzifəsini saxlamışdı. Sovet Azərbaycanının özünün ordusu da var idi. Onun rəhbəri Çingiz İldırım idi. O XOC-də hərbi dəniz qüvvələri komandanı olub Suleysa Xadelin satıb və Bolsheviklər tərəfinə keçib. Marağlıdır ki, 30 aprel 1920-ci il tarixində Azərbaycan SSR Xalq Hərbi Dəniz İşləri Komissarının köməkçisi vəzifəsinə General Əliğa Şxrinski təyin edilmişdi. Şxrinski Xadə dövründə Hərbi Nazirin müavini idi. Yəni o İç vaxtlarda faktiki olaraq vəzifəsini saxlamışdı. Bunun nə qədər həqiqət olduğunu deyə bilmədəm, amma Azərbaycan SSR-inin ilk ədliyyə komissarı olmuş Əli Heydər Qalayev hələ aprel işğalından əvvəl yazırdı ki, "Şixis ki, bizim tərəfimizə keçib." Digər ittihaya görə isə 27 aprel günündə Sovet qoşunu Bakıya hücum edəndə Şixlinski qoşunun hərəkətini ləngitmək üçün körpüləri patlatmaq da istəməyib. Sovet Azərbaycanı Rusiya ilə birgə İran'a hücum edib. Rusiyanın cənubundakı Ağqavda çıxarı məğlub olandan sonra onların Xəzər dənizindəki gəmiləri İran'a getmişdilər. Bu gəmilər İrandakı ingislərin əlinə keçmişdi. Rusiya Azərbaycan qüvvələrindən istifadə edib Onları geri qaytarmaq istəyirdilər. Buna görə də 1920-ci ilin mayının 17-sində ənzəli əməliyyatı təşkil olundu. Rusiya və Azərbaycan qüvvələri qurudan və sudan ənzəliyə hücum etdilər. Şəhərə yaxınlaşan kimi İngilislərə ultimatum verdilər ki, gəmirəli qaytarın. Azmaz atışmadan sonra İngilislər razı oldular və gəmirəli qaytardılar. Amma məsələ bununla bitmədi. Sovetlər fikirləşdi ki, İrana gəlmişsən, gəl burda da bir dənə Sovet dövləti yaradaq. Beləcə Ənzəlidə Gilan Sovet Sosialist Respublikasının əsası qoyuldu. Onun xarici işlər üzrə komissarı sizi tanış edəcək. Söhbət Seyid Cəfəl Pişəvəridən gedir. Amma bu respublikanın ömrü uzun olmadı. 1921-ci ilin payızında o ləğv edildi. Tacikistanın ilk rəhbəri Azərbaycanlı olub. 1924-cü ildə Buxara və Xorazm Respublikasının əsasında Özbəkistan dövləti yaradıldı. Tacikistan isə o vaxtı Özbəkistanın tərkibində müxtar respublika idi. 1929-cu ildə Tacikistan Özbəkistandan ayrıldı və ayrıca respublika oldu. Marağlıdır ki, onun faktiki olaraq ilk rəhbəri Azərbaycanlı oldu. Söhbət Mirza Davud Hüseynovdan gəlir. 1930-33-cü illərdə Tacikistan Mərkəzi Komitəsinin birinci katibi oldu. Buna qədər isə Mirza Davud Hüseynov Azərbaycan Komunist Partiyasının rəhbəri, həmçinin Sovet Azərbaycanının xalq Maliyyə komissarı və Xarici İşlər komissarı vəzifələrini icra edib. Qeyd olunur ki, o Tacikistanın mərkəzi şəhəri olan Düşənbənin, o vaxt isə Stalinabad adlanan şəhərin elektrikləşdirilməsi sahəsində xeyli iş görmüşdür. 6 gün əzində Azərbaycanın rəhbəliyi qadın olub. Sovetlərin dövründə Komunist Partiyasının rəhbəliyi olan şəxs faktiki olaraq ölkənin də başçısı idi. Düzdür, 1920-21-ci illərdə vəziyyət biraz qarışıq idi. Həmin vaxt Nərman Nərmanovun rəhbərliyi olduğu Azərbaycan Müvəqqəti İnqilab Komitəsi də fəaliyyət göstərirdi, amma o ali dövlət hakimiyyəti olmasına baxmayaraq, bu təşkilatın real səlahiyyəti yox idi və müstəqil deyildi. Real hakimiyyət Komunist Partiyasına məxsus idi. Onun ilk rəhbəri Azərbaycanlı Mirzə Dağbuxseynov oldu. İkinci rəhbəri isə Gürcü idi. Viktor Nayni Şvilidən söhbət gedir. Siyaha baxanda diqqətimi maraqlı məqam cəlb etdi. Azərbaycan Kommunist Partiyasının Mərkəzi Komitəsinin rəyasiyyət heyətinin 3-cü sədri kimi Yelena Stasova göstərilib. Amma niyə görəsə o bu vəzifəni cəmi 6 gün, 1920-ci ilin 9 sentyabrından 15 sentyabrinə kimi yerinə yetirib. Bu Azərbaycan dövlətinin tarixində qadının faktiki olaraq Ölkəmizin başçısı olduğu yeganə həftə idi. Yelena Stasova Sovet Azərbaycanının digər dövlət xadimləri kimi repressiyaya məruz qalmayıb. O, 1966-cı ildə 93 yaşında vəfat edib. Sovet Azərbaycanının ilk hökumət üzvlərinin 69 faizi güllelənib. Toğrul Maşallanın maraqlı bir məqaləsi var. İstəsəz oxuyasız. Onun adı belədir: Azərbaycan SSR-in ilk hökuməti və onun taleyi. Doğrul hesablayıb ki, ilk Azərbaycan SSR-i Xalq Komissarlar Şurasının 69 faizi, sonuncu Axad hökumətinin isə 50 faizi 30-cu illərdə güllələnmişdi. Yəni Sovetlər, bolşeviklər, yəni özlərindən olanları daha çox gülləyiblər. Maraqlı müqayisə idi. Bu məqalədə bir məqam da diqqətimi çəkdi. Sovet Azərbaycan Azərbaycanın ilk hökumətində cəmi 1 rus vardı, soyadı Solovyov idi. O Leninə yazıldı ki, çevrilikdən sonra yaradılmış Azərbaycan hökumətinin bütün üzvləri Azərbaycanlılardan ibarət olsa da, heç kimə sir deyil ki, bu hökumətin üzərində real bir hakimiyyət də var. Bu Azərbaycan Komunist Partiyasıdır. Yəni hökumətdə Azərbaycanlıların olması yalnız gözdən pərdə salmaq üçün idi. Genoya konfransında həm Sovet Azərbaycanı, həm Axadi nümayəndələri vardı. 1922-ci ilin yazında İtaliyanın Genoya şəhərində iqtisadi və maliyyə məsələlərinə dair konfrans keçirilmişdi. Orada Azərbaycan Xalq Cümhuriyyətinin mühaciriyyətdə olan üzvləri də iştirak edirdi. Məhəmməd Məhərrəmov Məhəmməd Yakub Mehdiyev və Əli Məhəmmədov Topçuvaşovun Geniya-dan olan fotosu da var. Amma orada Sovet Azərbaycanının nümayəndəsi Nərman Nərmanov da var idi. Lakin Nərmanov müstəqil şəkildə Azərbaycan SC-nin nümayəndəsi kimi ora gəlməmişdi. Çünki Sovet Azərbaycanı həmin 1920-ci ildə xarici işlərdəki səlahiyyətlərini Rusiyaya vermişdi. Ona görə də Nərmanov Rusiyanın nümayəndə heyətində idi. Buna baxmayaraq Bir konfransda Azərbaycanların iki fərqli cinahta təmsil olunması maraqlı tarixi faktdır. Genoa konfransı zamanı Nərman Nərmanovdan xüsusi ilə Avropadan olan Azərbaycanlı mühacirlərə qarşı istifadə olunuldu. Nərmanov etiraf edirdi ki, Qafqazın mühacı dairələrinin nümayəndələri Genoa-da kifayət qədər fəal idilər. Ümidvaram ki, siz də şərh bölməsində fəal olacaqsınız. Sizin fikirlərinizi oxumaq bizim üçün xoşdur. Növbəti buraxılışlarda görüşənədək. Həylik.